şu şu. Yığışıpsız yine, gelipsiz. Ben bir sual vermiyorsunuz ki şimdi sen bizi yine de niye yığıpsan? Ne olup yine, ne baş verip yine? Ne olup ey? Ben galet eledim, o pizza restoranına açtım. Ne olup ey? Oturup bir yerde mesleğetleşen de, dedin ki Ayşem'i gel pizza restoranı açak. He. Tezegül'den pul götür, oturak bir tane ideye kurak, pizza satalım. Dedim ha, pizza öyle şeydi ki, bunu İtalya'dan mütexessislər gəlməlidir, tovarlar gəlməlidir. Dedin, yox, Şəmi, özümüz eləyəcəyik hamısını. Düzdür, düzdür. Dedim, dedin, demədin. Dedim, bana he. Bəs nə oldu? Nə oldu? Niyə bugünə düşüb restoran? Niyə zahmat şikayət edir? Berlusconi yenə ki, mənə zəng gəlir ki, Şəmi, lazımdır buradan İtalya'dan tovarlar göndərək sana. Deyirəm, nukana purkona. Yəni, lazımdır, özümüzünkilər bacaracaq bunu. Hani, bacara bilirsiniz? Ha? Üzümə bax da şu ki, bacara bilirsiniz yoxsa yox. Bir ay... Şöşüt, sakit dur, danışma. Özünde dur ayağa. Sen benim halam oğlusan. Seni öyle bir vazife tapşırmışam ki. Yani obüsler de görmelidirler ki, Şəmi gör köşküye netter vazife tapşırıb. Netter samballı vazife tapşırıb. Sana pizzaların dastavkasını tapşırmışam ki, zahmatın evlerine sen aparmalısın pizzanı. Gör bundan hürmetli iş var burada bu restoranda, yoksa yok. Ama sen ne inirsen? Sen Şəminin daveriyasını itirirsen. Zahmat seninle şikayetlenir. Şuşu, bak götürün elementar bu pizzanı. Bu nedir? Nedir bak bu? Yolda gede giden müşterinin pizzasını yiyip aparıp bunu da vermişsen müşteriye ki ala bunu yiyin. Nedir bak bu? Ha? Hele buna bak. Hele bu birisine bak. Bunu yiyersen hiç olmasa ahire kimi ye. Ayıptı. Dişliği batırsan sen ora. Kayıtsıyla kırakların hamirini kesinsen. Ayıptı şuşu, ayıptı. Hele geçen defa müşteri İndi müştəri də insandır. Yalandan təklif eləyib ki, söz gəlişi deyib ki, qardaş, gəl qonağımız ol. Sırtıqcasına gedib oturub müştəri ilə sən pizzanı yemişsən. Hələ utanmaz utanmaz deyib ki, içməyə vurmağa nə var, bəlkə gətirəsən araqdan zaxtan qoyasın stolunuzu. Ayıb deyə, ayıb, ayıb. Bir saat 40 dəqiqə keçən dəfə aparıb pizzanı çatdırmışsınız siz müştəriyə. Nəyə, bir saat 40 dəqiqə pizza çatdırırlar, hə? Sana sual verirəm. 1 saat 40 dəqiqə. Harada görülüb? Şəmi, bu da mənim saat çox sağ olumdur. 20 yanvardan gördüm klient durur. Dedim uzaq yoldur da. Dedim 3 nəfər 1 manatdan götürdüm. Çox gedən benzin pulunu həll edirəm. Ona görə biraz gözüşdüm da. Düzdür. Bütçəyə pul gəlsin deyə mən də elədim. Haradasa sən düz eləmişsən. Çünki mən özüm tapışırmışam ki, yol üstü gördünüz, yolda klientlər var, götürün. Yəni o yolu onsuz da gedirsiniz. Amma şöşü, 1 saat 40 dəqiqə də yoxda heç olmasa müştəriyə zəng elə ki, qardaş, mən 1 saat 40 dəqiqə gələcəm. Ayıp diye, otur aşağı. Şirin, sen dur ayağa. Hala ne ayağa oturmuş Allah. Hala dur ayağa. Dur ayağa dur. Hala. O vaxtı sen restorana gelende dedin ki, Ayşemi, ben türmede kartof soymuşam, ne bileyim orada yemekler pişirmişam, hürmetli işlerle meşgul olmuşam. Düzü düzdü. Değilmişsin, ayıp sağ ol. Dedin ki, bu pişirme meselesini ver bana. Ne oldu? Şami, niye böyle oldu? Ben demişim, neye göre demişim? Çünkü ben içeride olanda, içeride. Yemeği ben pişirip verirdim zamanında ki, sonra ne vaxtsa o yan bu yan mütu hareketleri olsa, durumu üzerine deyim ki, alay vaxtında ben su yedizdirmişim. Başüştüm, bu oğlan yedizdirir. Bana göre ben yedizdirmişim. Ben bilmirəm kim yedizdirir, kim yeyir. Ama fakt budur ki, pizzanın içindən tük çıxır. Tük. Sen niye başına kasinka bağlamırsan bu pizzanı pişirəndə? Kasinka? Ama ne kasinkala? Bu arvat kim yufka, mən giyindirmişim bu tartuğu. Hele kasinkala takın. Məndə tük var, hə? Tük var, düşdüm bura, tük var. Mən sana demişdim ki, bu qaşır al da, qaşırla bəlkə tük düşür ora, ola bilər də. Güzə baxa, nə qaşırla, nə gizli qaşırla, qaşırla da var. Nə olur, ola bilər, nə olur, mənim bibim qızı alır, heç adı çıxmır, sən alasan adım çıxacaq, beynimi xarab edir mənim. Yerəm! Yaxşı, yaxşı, yaxşı. Sakin. Pəlakət. Avala. Onu qoyduraq. Onu qoyduraq. Mərkətsiz qanacaq. Qudurum Şəmbəli. Buyur, eşlə. Səni qoyduq telefonlara ki, sən zəngləri qəbul elə. Yaxşı. Düzdür. Ay sağ ol. Saat 1-dən 2-yə kimi gün orta. Zahamatın abed vaxtı. Klientlərin ən çox zəng eləyən vaxtı. Sən haradasan, telefonu niyə götürmürsən? Mən nətər eləməliyəm? Saat 1-dən 2-yə kimi abed vaxtı. Mən abed eləyirəm, abed eləməməliyəm. Eləməməliyəm mən. Toy gedir, bəs müştərilər elə o vaxt zəng eləyirlər restorana. İndən belə müştəri zəng eləyəndə deyirsən ki, abed vaxtı saat 2-dən 3-ə kimdir. 1-dən 2-yə kimi də mən abed eləyirəm. Beynimi xarab eləmə mənim. Şən müəllim, qurban olum. Qadan alım, başına dönüm, qulaq as. Mən apardığım araşdırılmalar nəticəsində Bakının bütün kəndlərinə pizza dastavka olunur, Türkan kəndinə pizza dastavka olunmur. Və statistikadan götürdüyümüz qənaətə bəxş olaraq, biz əgər öz bukletlərimizi Türkanın girişində paylasaq, reklam eləsək, pizzanı biz Türkana
Dastafka edə bilərəm. Mənə elə gəlir ki, çox gözəl və möhtəşəm araşdırmadır. Kreativ bu münasibətlə mən səni təbrik edirəm. Mənə elə gəlir ki, bu araşdırma nəticəsində bizim pizzalarımızın satışı artacaq. Artacaq və bizim statistikamız keçən ilkindən 3 dəfə artıq olmalı. Çox möhtəşəm, çox gözəl. Mən istəyirəm ki, Şoşu, sən artıq başlayasan reklama. Mən sənə yenə də inanıram, bir xalaoğlu kimi. Başlayasan reklama, bukletləri paylayasan yollarda. Mən də yavaş-yavaş gedim özümü toparlayım və radioya çıxım, qəşəng reklam edeyim. Mən elə etdim. Geyin, keçin, gedirik radioya. Hə, yaxşı?